Salam, hər vaxtınız xeyir. Bugün kənd təsərrüfatındakı dinamik inkişaf hər bir sahədə nəzərə çarpır. Fermerlərə demək olar ki, bütün imkanlar yaradılır, güzəştlər edilir, vergilərdən azad olunur. Bitkiçilik sahəsi ilə yanaşı, heyvandarlıq sahəsində də subsidiya mexanizmi qurulur. Bu sahənin inkişafı üçün iri komplekslər yaradılır və s. Bugün aqronomda heyvandarlıqdakı ümumi vəziyyətlə bağlı müzakirəmiz olacaq. Öncə bölgələrdən gələn materialla tanış olaq. Ötən il yaradılmağa başlanan ailə təsərrüfatlarında yaxşı nəticələr əldə olunur. Fermerlər xaricdən gətirilən cins heyvanlar vasitəsilə həm daha sağlam balaya, həm də daha keyfiyyətli südə sahib olurlar. Belə görünür ki, nəticələr fermerlərin ürəyincədir. Güzəşli şərtlər əsasında lizing yolu ilə 18 baş cins damazlıq heyvan alan Bərdəli fermer sahib Hüseynov bu sahənin qazanc əldə etmək üçün əlverişli olduğunu deyir. Onun sözlərinə görə Kənd Təsərrüfatı Nazirliyinin xətti ilə Almaniya və Avstriyadan gətirilən ailə təsərrüfatlarına verilən cins heyvanlar istər südlük, istərsə də ətli üçün yerli malqaradan daha faydalıdır. Ümumiyyətlə elə görkəmi də, çəkisi də, hər tərəfli, hər sahədə yaxşıdır. O vaxtı bunlar gələndə hər biri 4 aylıq, 5 aylıq eləsi vardı, 3 aylıq boğaz gəlmişdi. Sonralar bu malqaraya biz qurluq elədik. Qurluq elədikdən də sonra gəldi, vaxtı çatanda balalarını verdi. Bunların üstün tərəfi odur ki, bunların hər biri elə 18-25 litr süd verir. Yəni orta hesabla götürəndə 22 litrə gəlir çıxır. Təsərrüfatçının sözlərinə görə həmin heyvanların südünün yağlılığı da çoxdur. Ötən il fermerin təsərrüfatına 18 baş iri buynuzlu cins heyvan verilib. İndi həmin heyvanlardan 18 baş bal alınıb. Fermer əldə olunan balaları nəsil artırmaq üçün saxlayacağını deyir. Keçən il 18 inəkdən 18 bala almışıq. Bu il də 2 inək yenidən ikinci dəfə təkrar doğub, 2 inəkdən 3 bal almışıq. İndi bu dəqiqə hal-hazırda bunun balaları var. Onların məsələn, onlardan olan o dişi balaları saxlayacaq ki, damazlıq üçün, gələcəkdə cavan, nəsli cavanlaşdırmaq üçün. Yerli heyvanlarla müqayisədə onlardan daha çox qazanc götürmək mümkündür. İstənilən hava şəraitinə dözümlü olan 1 yaşında cins heyvanın diri çəkisi 500 kilograma çatır. Yerli sortlarda isə bu göstərici 160 kilogram olur. Qeyd edək ki, müvafiq sərəncama əsasən ölkəmizdə ərzaq təhlükəsizliyinin təmin olunması istiqamətində görülən tədbirlər çərçivəsində pilot layihə həyata keçirilib. Layihə çərçivəsində Bərdədə 27 ailə kəndli təsərrüfatı yaradılıb. Elmir Həsənov, Elçin Baxşalzadə, Vasif Lətifov xüsusi olaraq aqronom üçün. Ölkədə heyvanların cins tərkibinin yaxşılaşdırılması üçün damazlıq işinin səmərəli təşkili istiqamətində müəyyən tədbirlər görülür. Artıq sırf damazlıq heyvanların yetişdirilməsi üçün təsərrüfatlar yaradılır. Quba fermerləri arasında xaricdən gətirilən damazlıq iri buynuzlu heyvanların süni mayalandırılmasına maraq artıb. Fermerlər daha çox südlük Holstein Fries cinsindən olan damazlıq inəklərə üstünlük verir. Mahir Tayibov 15 illik Qubada heyvandarlıqla məşğuldur. O, dövlət dəstəyindən faydalanaraq xaricdən lizing yolu ilə 35 damazlıq malqara gətirib. Fermer əsasən təbii şəraitə uyğun olaraq südlü Holstein Fries cinsindən olan damazlıq inəklərə üstünlük verir. İri buynuzlu heyvanlar bizdə əsasən südlük yönümündədir. Demək ki, südlük istiqamətdə Holstein Frieslər bu dəqiqə agrolizing xətti ilə müəyyən miqdarda onlar agrolizing xətti ilə götürmüşəm və öz şəxsi vəsaitimlə də həmin Holstein Frieslərdən almışam. Əsasən süd istehsalına məşğul oluruq. Mahir Tayibov heyvandarlıq məhsullarına olan tələbatını ödəmək məqsədi ilə xaricdən alınmış damazlıq inəklərin artımı üçün süni mayalanmaya da xüsusi diqqət yetirir. Süni mayalanma yolu ilə alınan buzov yerli mühitə daha tez adaptasiya olur. Xarici sortların, bu Holstein Frieslərin yerli mühitə adaptasiyası biraz çətin olsa da, amma mümkündür. Biz bunu görmüşük. Müəyyən müddət adaptasiya dövrü keçəndən sonra bu heyvanlar demək olar ki, bizim yerli cinslərdən heç nə ilə fərqlənmir. Amma biraz bu heyvanlar fiziki cəhətdən daha iri qabaritli olduğuna görə onları daha yaxşı yemləmək, daha yaxşı bəsləmək, müəyyən qədər qüvvəli yemlərlə onları daha çox yemləmək lazımdır. Ötən il Quba rayonundakı təsərrüfatlarda 1105 iri buynuzlu malqara süni mayalandırılıb. Süni mayalandırılan heyvanlardan artıq 120 sağlam buzov alınıb. Görülən tədbirlər nəticəsində son illər rayonda ət və süd istehsalı xeyli artıb. Bizdə əsasən simmental və Holstein Fries, yəni
Simmental ətlik südlüyü də Holstein Friz yalnız südlü istiqaməti. Bir də Şarole Limuzin, yəni Fransa cinsləri. Bunlar ətlik istiqamətli heyvanlardır. Bunlardan doğulan buzov yerli, yəni ki, törədicilərdən əmələ gəlmiş buzovlar arasında olduqca ciddi fərqlər müşahidə olunur. Damazlıq nehlərdən süni mayalanma ilə doğulan buzovlar iqlimə tez uyğunlaşır. Bununla yanaşı cins heyvanların saxlanılması yeri sakinlərə həm ət, həm də süd baxımından olduqca sərfəlidir. Belə ki, süni mayalanma yolu ilə doğulan buzovların diri çəkisi və südü yeri nehlərdən 3-4 dəfə çox olur. Çingiz Xələfov, Ələkbər Məmmədbəyov, Məhərrəm Feyzullayev, Quba xüsusi olaraq agronom üçün. Görünür ki, damazlıq işinin təşkilində daha sağlam və məhsuldar cinslərin əldə olunmasında ən sərfəli üsul süni mayalanma yolu ilə alınan heyvanlar hesab olunur. Bu, həm də yolxucu xəstəliklərin qarşısına alınması, qısırlığa qarşı mübarizəni gücləndirilməsi üçün də səmərəli yol sayılır. Digər tərəfdən doğulan hər balaya görə 100 manat subsidiyanın verilməsi bir növ fermerlərdə bu sahəyə marağı artırıb. Şəkil rayonunda 2004-cü ildən süni mayalanma tətbiq olunur və 2004-cü ildə cəmi 213 baş süni mayalandırılma aparılmışdırsa, hal-hazırda bu rəqəmlər 3800 başa yaxın tədricən arta-arta gəlmişdir. Rayonun Qoxmuq, Oxud, Başgəldək, Başgüngüt, Başzəzik kəndlərindəki fərdi təsərrüfatlarda süni mayalandırma işinə münasibət yaxşı olduğu halda, bəzi kəndlərdə isə vəziyyət heç də ürək açan deyil. Savxozlar zonası dediyimiz hansı Qara Torpaq, Bolludərə, Şorsu kəndləri, Kiçik Dəhnə, Böyük Dəhnə, Cəfərabad, Suçma, Sarıca, Turan, Çayqara qoyunlu kəndlərində bu işə münasibət nədənsə çox zəifdir. Süni mayalandırma yolu ilə əldə olunan heyvanlar həm tez yetişir, həm də süd məhsuldarlığı yüksək olur. Ölkədə, o cümlədən rayonda heyvanların süni mayalandırılmasında əsasən Holstein Friz, Simmental və Şarol cinsindən olan buğaların toxumlarından istifadə edilir. Oktyabrdan etibarən doğuş əldə olunmağa başlamışdır. Oktyabr ayında 28 nəfər heyvan sahibinə süni mayalanma yolu ilə dolmuş 29 baş buzova görə 2900 manat, noyabr ayında 52 nəfər heyvan sahibinə 58 baş süni mayalanma yolu ilə dolmuş buzova görə 5800 manat subsidiya ödənilmiş, dekabr ayında 61 nəfər heyvan sahibinə süni mayalanma yolu ilə doğulmuş 67 baş buzova görə subsidiya sənədləri işlənib, mövcud qaydalara uyğun olaraq Kənd Təsərrüfatı Nazirliyinə, Respublika Komissiyasına təqdim olunmuşdur. İsmayıllıda da heyvanların süni mayalandırılması işinə diqqət yetirilir. 2016-cı ildə İsmayıllı rayonunda 2851 baş heyvanda süni mayalanma işləri aparılmış, 1351 baş süni mayalanma yolu ilə büzov alınmışdır. Həm büzovlara görə dövlət tərəfindən subsidiya verilməsi nəzərdə tutulmuşdur. Belə ki, oktyabr ayında doğulmuş 46 baş büzova görə dövlət büdcəsi vəsaiti hesabına subsidiyaların ödənilməsi başa çatmışdır. Digər noyabr və dekabr ayları üçün nəzərdə tutulmuş sənədləşmə işləri aparır, başa çatdırılır. 2017-ci ilin yanvar ayında isə 289 baş heyvanda süni mayalandırma işi aparılıb, 137 baş süni mayalanma yolu ilə buzov əldə edilib, 114 baş buzova görə isə subsidiya verilməsi nəzərdə tutulub. O cümlədən 2016-cı ildə Zaqatala rayonunda 5270 baş süni mayalandırılan heyvandan 4435 baş bala alınıb ki, bu da ötən illə müqayisədə 35 bala çoxdur. Ötən ilin oktyabr ayında 79 baş iri buynuzlu heyvanlar üçün vətəndaşlara hər balı üçün 100 manat olmaqla ümumilikdə 7900 manat məbləğində subsidiya ödənilib. Noyabr, dekabr və yanvar ayları üçün isə müvafiq əməliyyatlar aparılıb, subsidiya yaxın günlərdə sakinlərə ödəniləcək. Camışlar və lizinq yolu ilə ölkəyə gətirilən heyvanlar üçün hər hansı subsidiyanın ödənilməsi isə nəzərdə tutulmayıb. Fermerlərə heyvanların süni mayalandırılmasına görə verilən subsidiyalar onların bu işə marağını artırmaqla yanaşı yüksək məhsuldarlıq əldə etməyə imkan yaradır. Bütün bu görülən işlərsə ölkədə kənd təsərrüfatının inkişafına hesablanıb. Pərvanə Mustafayeva, Leyla Nadirqızı, Vüsalə Cərçiva, Bəşir Rəhimov, Şəki, İsmayıllı və Zaqatala'dan xüsusi olaraq agronom üçün.
Mövzumuzu studiya qonağımızla davam edirik. Qonağımız Kənd Təsərrüfatı Nazirliyinin Heyvandarlıq İnkişafı Şöbəsi Müdürü Qalib Əbdüləliyevdir. Hoş gördük sizi Qalib müəllim studiyamızda. Çox sağ olun. Qalib müəllim, ölkədə heyvandarlıq təsərrüfatlarının kompleksləşdirilməsi tədbirləri həyata keçirilir. Yəni bu istiqamətdə görülən işlər hazırda nə yerdədir? Bu bir mütərəqqi dünya təcrübəsinin respublikaya gətirilməsi demək olar. Və artıq son 10 il ərzində respublikada artıq belə yaxşı təcrübə mövcuddur. Bunun hesabına həm gündəlik məhsul istehsarı kifayət qədər artmışdır, həm damazlıq nöqtəyi nəzərindən heyvanların yetişdirilməsi yaxşı nəticə verir. İkinci tərəfdən bunun bu təcrübənin hesabınadır ki, 2016-cı ildə biz artıq respublikada yetişdirilmiş damazlıq heyvanların ixracını həyata keçirdik. Bir statistik göstəricini xatırlatsam yerinə düşər ki, respublikada 27 böyük heyvandarlıq təsərrüfatında bir gün ərzində təqribən 200 tondan çox süd istehsal olunur. Bu, ümumilikdə respublikada istehsal olunan məhsulun son göstəricisinə və hər bir heyvanından istehsal olunan məhsulun göstəricisinə çox müsbət təsir göstərir. İkinci bir tərəfdən, iri fermer təsərrüfatlarının yaradılması həm də vahid ərazi sahəsində bir neçə istehsal sahəsinin formalaşmasına gətirib çıxarır. Burada həm yem istehsalı parsellərinin yaradılması, həm heyvandarı kompleksinin özünün müasir olması. İkinci bir tərəfdən, ola bilsin ki, orada alınan südün ilkin emalı prosesinin aparılması və bu mütərəqqi təcrübədir. Ona görə də bizim Cənab Prezidentin tapşırığı ilə Respublikada bu işlər artan templə artıq inkişafdadır. Siz süd qəbul məntəqələrinə toxundunuz, elə onun davam edir. Hazırda neçə məntəqə fəaliyyət göstərir? Ümumiyyətlə belə götürdükdə süd qəbul məntəqələrinin sayı dəyişəndir, yəni artıb azala bilir mövsümdən asılı olaraq. Süd qəbul məntəqələrinin yaradılması daha çox böyük süd fabriklərinin hesabına həyata keçirilir. Hər bir süd fabriki özünün əhatə elədiyi zonada müxtəlif kəndlərdə südün qəbulu və soyutması məntəqəsini yaradılır ki, vətəndaşların xırda ailə kəndi təsərrüfatı sahibləri həmin məntəqələrə südün təhvil verə bilsin. Süd məlum olduğu kimi tez xarab olan bir məhsuldur. Qısa müddətdə o soyudulsun orada və saxlanılsın ki, keyfiyyəti qorunsun və son nəticədə böyük fabriklərin istifadəsi üçün bir xammal bazası yaradılsın. Eyni zamanda digər bir təcrübə 2015-ci ildən etibarən bizim respublikada artıq yaradılmışdır. Bu, ondan ibarətdir ki, ətli südlük qaramaldan ibarət ailə pilot təsərrüfatları 3 rayonda yaradılıb. Bu, İmişli, Ağcabədi və Beyləqan, Bərdə rayonlarıdır. Bu, pilot kimidir sözsüz ilk növbədə. Həmin təsərrüfatlar yaradılan ya bir kənddə və yaxud bir neçə kəndin əhatəsində bir yerdə də süd qəbulu və soyudulması məntəqələri pilot formada Kənd Təsərrüfatı Nazirliyinin müxtəlif beynəlxalq layihələrin dəstəyi ilə yaradılmışdır və o kəndlərdə yaradılmış heyvandarlar assosiasiyasının istifadəsinə verilmişdir. Bu da eyni zamanda ona gətirib çıxardır ki, həm vətəndaş ola bilsin ki, gündə lap iki dəfə, yəni həm səhər, həm axşam heyvan sağlarkən dərhal gətirib südü təhvil versin həmin məntəqəyə. Məntəqə süd fabriki ilə əlaqələndirilir. Qeyd elədiyim kimi, burada həm süd keyfiyyətli şəkildə xammal formasında böyük istehsalçıya, yəni fabrika çatdırılır. Eyni zamanda bir market dövriyyəsi, yəni bu layihələrdə ilkin məqsəd tam dəyər zəncirinin qurulması boyunca müxtəlif seqmentlərin inkişaf elətdirilməsi. Biz buna nail olduq və pilot formada yaradıldı. Və bu məsələ Cənab Prezidentin tərəfindən təsdiq olunmuş, kənd təsərrüfatı üzrə strateji yol xəritəsinə də daxil olmuşdur. Ümid varıq ki, getdikcə bu təcrübə genişlənəcək və Respublikanın bütün rayonlarını həyata keçirəcək. Belə deyək də, siz dediniz ailə təsərrüfatları, biz ötən il bunu müzakirə etmişdik elə bu studiyadan. Hazırda o ildən bu ilə, yəni bir il ərzində hansı işlər görülüb orada? Bu, çox yaxşı təcrübə nəticələr var orada da. Yəni, ailə artıq intensiv heyvandarlıq təsərrüfatlarını idarə etmək üçün ailə artıq hazırdır. Bir şey qeyd eləmək yerinə düşər ki, ənənəvi heyvandarlıq təsərrüfatlarından fərqli olaraq bu ailələr artıq özləri yem istehsal eləyirlər, yem emal eləyirlər. O modern heyvanların zoogenik tələbinə uyğun tövlə nə olduğun təcrübəsini artıq özləri bilirlər. Yəni, ilk adımda əgər bizim köməyimiz, məsləhətimizlə dəyək hansısa formada
tövlə tikirdilərsə, tikilirdisə, artıq indi təsərrüfat sahibi öz ehtiyacına uyğun, özü məxsus olduğu heyvanların yerləşdirilməsi üçün belə modern tövlələr tikmək təcrübəsi əldə edilmişdir. Artıq standartları öyrənib. Artıq öyrənilir, bəli. Bu demək olar ki, 2 ilin ərzində bu bir gündəli həyat tərzinə çevrilmiş bir təcrübə kimi gəldi, formalaşdı. Ölkə başçısı ilin yekununda heyvandarlıqla bağlı bir məsələyə toxundu. Heyvanların qapalı şəraitdə saxlanması məsələsinə. Yəni, bu istiqamətdə hazırda hansısa bir işlər görülürmü və yaxud da artıq qabaqcadan görülən bir tədbir varmı? Yəni, indiyə qədər bizim qeyd elədiyimiz məsələlər hamısı bu istiqamətdə olan işlərdir. Bir şey qeyd eləmək yerinə düşər ki, bizim respublikamız hər adama görə əkin torpağının az olduğu bir ölkədir. Əkinə yararlı torpaqların az olduğu bir ölkədir. Ona görə də mövcud olan torpaqlarımızdan biz son dərəcə səmərəli şəkildə istifadə eləməliyik. Qapalı şəraitdə heyvanların keçirməyinin qısaca məntiqi ondan ibarətdir ki, heyvanlar otlaq formasında istifadə elədiyi yerlərdən, hansı ki, orada həmin yerdən əkinçilik aparmağına, yem bitkilərinin əkinin istehsalını təşkil etməklə daha çox sayda heyvanı təmin eləmək olar. Eyni zamanda qapalı şəraitdə həm zoogenik şəraiti formalaşdırmaq, həm məhsul istehsalının gigiyenik tələblərini, qida təhlükəsizliyi tələblərini formalaşdırmaq mümkündür. Həm qısa bir ərazidə, qısa bir sahədə daha çox sayda heyvan saxlayıb məhsul istehsal eləmək mümkündür. Bax, belə bir zərurəti həll eləmək üçün bizim qarşımızda duran ən mühüm məsələlərdən ibarətdir ki, yəni iqtisadi səmərə əldə etməklə tədricən heyvandarlıq mümkün olan yerlərdə tam intensiv şəraitə, yəni tam qapalı, bəzi hallarda yarım intensiv yerlərdə. Amma təbii ki, bizim respublikamızın çox rəngərəng coğrafiyası var. Bizdə dağətəy rayonlar, dağlıq rayonlar və s. var. Digər istiqamətlərdə də tədbirlər görüləcək ki, təbii resurslardan səmərəli istifadə etməklə heyvandarlıqla məşğul olan adamlar daha çox yəni effektiv şəkildə məhsul əldə eləsinlər. İndi bu qapalı şəraitə keçmək tam olaraq həyata keçiləcək, yoxsa yarı qapalı? Yəni bu məcbur deyil. Aha. Bu yerdən asılıdır, ərazidən asılıdır. Bəzi yerlərdə harda ki mümkündür, mədəni otlaqlar formasında, yəni torpağın əvvəlcə su ilə təmin olunmalıdır. Sonra da torpaqda suvarma aparılaraq yem bitkilərinin əkini həyata keçirilməlidir. Belə yerlərdə mümkündür ki, yarım qapalı şəraitdə, yəni növbəli otlaq parsellərlə müəyyən bir ərazi seçilir otlaq üçün. Orada müəyyən bir müddət, deyək ki, 2 həftə heyvan otarılır, sonra heyvan keçirilir növbəti bölgəyə. Bu hissə dincə qoyulur, suvarılır ki, oradakı ot örtüyü bərpa olunsun. Beləliklə, bax, bu yarım intensiv bir şəraitdir, yarım qapalı bir şəraitdir. Eyni zamanda da tam qapalı şərait o demək ki, heyvan daimi tövlədə olur. Tövlə və onun ətrafındakı gəzinti sahəsindən heyvan Yəni, mütləq gəzinti sahəsi nəzərdə tutulur. Bəli, mütləq lazımdır. Bu müəyyən miqdarda həm tövlənin daxilində, həm tövlənin xaricində gəzinti sahəsinin olması bir şərtdir. Bəzi hallarda, harda imkan varsa, vətəndaşlar özləri və yaxud böyük komplekslər, tövlənin özü iri olur, geniş sahəni əhatə eləyir. Heyvanlar da bağsız şəraitdə saxlanılır. Belə halda heyvan kifayət qədər gəzinti, o gündəlik gəzinti normasını təmin eləmək mümkündür. Bir də bu cərimələr məsələsinə toxunmaq istəyirəm. Çünki dolayısıyla olan bu da heyvandarlıq sahəsinə gəlib çıxır. Hazırda yanvarın 1-dən yeni cərimə tətbiq olmağa başlayır ki, istifadə olmayan torpaqlara görə cərimələr qaldırıldı. Və bu da fermerləri bir növ sövq etdi ki, daha çox torpaqdan yapışsınlar, əkib biçinə yönəlsinlər. Və bu elə bir zamana dənk gəldi ki, fermerlər hazırda hansı bitkini əkmək lazımdır, hansı işi görmək lazımdır deyə biraz çaşbaş qalıblar. Yəni, burada bir informasiya məsləhət xidməti mi deyim, fermerlərə göstərilirmi və göstərilməlidirmi ki, yönəltmə olsun ki, fermer nə əksin ki, səhər onu qazancını da götürə bilsin. Bizim ənənəvi olaraq, daha çox bizim yem bitkiləri dedikdə, hamı o saat yonca nəzərdə tutur. Düzdür, yonca bir qiymətli bir yem bitkisidir. Azərbaycan şəraiti üçün də yonca çox məhsuldar bir bitkidir, bu lazımdır. Amma eyni zamanda südlük malı, südlük qara malı yaşıl yem əl çatmaz olduğu vaxtda, mümkün olmadıqda, deyək ki, oktyabr ayından may ayının sonuna kimi olan bir dövrdə sulu şirəli yemlə təmin eləmək bir zərurətdir.
Bunun üçün mütləqdir ki, daha çox ən ucuz başa gələn, ən keyfiyyətli olan və ən çox həcmdə yem istehsalına səbəb olan siloslu qarğıdalı əkilsin. Siloslu qarğıdalını əkmək o vaxt mümkündür ki, deyək ki, arpa biçini, buğda biçini başa çatdıqdan sonra iyun ayında. Bunun ikincili əkin kimi əkin aparılır. Onu da qeyd eləmək istəyirəm ki, necə ki, arpa, buğda, digər bitkilər üçün subsidiya verilirsə, eyni zamanda ikincili əkinlərə də dövlət tərəfindən subsidiya verilir. Yəni, əgər bir vətəndaş il boyu həm birincili əkin, həm ikincili əkin aparırsa, iki dəfə subsidiya almaq imkanına malikdir. İyun ayında əgər siloslu qarğıdalının əkinin aparılsa, sözsüz ki, burada da toxum seçməyində agrotehniki qurluq prinsipləri müəyyən eləməyində məsləhətə ehtiyac var. İyun ayında aparılmış əkindən sentyabrın sonunda, oktyabrın əvvəllərində məhsul alınır. Biçilən qarğıdalı siloslaşdırılır və təqribən bir aydan və yaxud da yarımdan sonra artıq bütün il boyu qiymətli bir yem məhsulu əldə olunur, siloslu qarğıdalı. Bu bir məsləhət olardı. Bundan başqa məhsullar bir otun, biz bir neçə il bundan qabaq bir beynəlxalq layihənin çərçivəsində təcrübədən keçirdik. Bu, sudan sorqu otu deyilən bir otdur. Yəni, bu hibrid formada olan məhsullar bir otdur. Bunun məhsulları yoncadan daha yüksəkdir. Eyni zamanda qidallıq dəyəri də başqa otlardan yüksəkdir. Bunu əkmək olar. İkinci bir tərəf, sudan sorqu otu deyilən belə bir otdur. Bizim Respublikada təcrübə var bu vədə. Əvvəllər də ümumiyyətlə tarixin sudan otu əkmək, sorqu əkmək belə var idi. Amma bu sudan sorqu otu adlı ot yeni yaradılmış bir texnoloji məhsuldur. Çox yaxşı nəticə verir bunu əkmək. Eyni zamanda bəzən xüsusən Dağatay rayonlarda xaşa, bəzən esparset deyirlər, qara yonca deyirlər. Bu çox məhsullar bir yem bitkisidir, heç də yoncadan geri qalmır. Çox məhsullar da eyni zamanda bir şey qeyd eləmək istəyirəm ki, bu həm də nektar toplayan bir bitkidir. Bu bitkini yem bitkisi kimi əkməklə həm də arıçılığın inkişafına köməklik eləmək olar. Bunlar hamısından istifadə etməklə həm iri təsərrüfatlarda, həm xırda təsərrüfatlarda istehsal elə formalaşır ki, məhsulun maya dəyəri aşağı olur. Məhsul ucuz başa gəlir. Bu da məhsulun bazara çıxış imkanını artırır. Bu da fermerin istehsalçının gəlir imkanını artırır. Yəni, təbii ki, bununla əlaqədar nazirin müvafiq strukturları ilə əlaqə saxlayıb məsləhət almaq lazımdır. Aydındır. Məncə burada başqa bir səmtdə var. Siz dediniz, öz təsərrüfatını təmin etmək. Eyni zamanda iri komplekslər ki var, onların da yemə tələbatı olur. Məncə onlardan da müqavilə bağlamaq şərti ilə bunu etmək mümkün olacaq. Təbii ki, bizim bir strateji hədəflərimizdən biri də ondan ibarətdir ki, necə ki, ətli üzrə, südlü üzrə ixtisaslaşmış təsərrüfatlar var, meydana gəlib. Eləcə də yem istehsalı üzrə ixtisaslaşmış təsərrüfat meydana gəlsin. Bu, dünya təcrübəsində özünün doğrultusunda çox yaxşı bir təcrübədir. Yəni, heyvandarlıqla məşğul olan adam şərt o deyil ki, mütləq bu yemi də özü istehsal eləməlidir. Eyni zamanda bu yemi ala da bilər. Ancaq zəmanətli olmalıdır ki, ilin hansı mövsümdə nə qədər yem istehsal olunsun, hansı mövsümdə kimi nə qədər təmin eləsin. Bax, bu yöndə işlər aparılır ki, təsərrüfatlar ya özünün malik olduğu torpaqlarda və yaxud icarəyə götürülmüş torpaqlarda yem istehsalından məşğul olsunlar. Hazırda bəs daxili tələbatımızı, daxili istehsalını, yəni yem sahəsində nəzərdə tuturam, ödəyə bilirikmi? Yem istehsalı sahəsində bir qədər problemlərimiz var. Onu da mən sizə qeyd elədim ki, bu daha çox yonca əkinlə ancaq meyil eləyirlər. Deyək ki, taxıl əkininin, taxıl bitkilərinin əkininə görə o qüvvəli yemlərin istehsalında axır illərdə müəyyən rəyləyişlər var. Ancaq, məsələn, quşçuluqda xüsusən təkcə soya şurotunun hesabına idxaldan asıllıq kifayət qədər yüksəkdir. İndi artıq bu istiqamətlərdə işlər gedir ki, soyanın əkinə aparılsın. Məsələ ondan ibarətdir ki, soyanı yem kimi istifadə eləmək üçün bu həm də emal olunmalıdır. Ölkəmizdə deyəsən, bu emal prosesi yəni, bundan, də keçirilmir, bu istiqamətdə işlər aparılır. İnşallah o da olar. Bir də Qalib müəllim son olaraq sualımı ünvanlamaq istəyirəm. Artıq ötən ildən başlayan bir kampaniya, yəni subsidiya mexanizmi ki var idi, heyvandarlıq sisteminə tətbiq olunmağa başladı. Bu sahədə vəziyyət nə yerdədir? Artıq süni maylama yolu ilə belə deyək ki, balalar əldə olunubmu? Subsidiyalar fermerlərə verilirmi? Yəni 2016-cı ilin təkcə oktyabr və noyabr aylarında alınmış 4722 baş buzova görə
4159 heyvan sahibinə 472200 manat məbləğindən subsidiya ödənişi həyata keçirilir. Artıq həyata keçirilir və aylıq istiqamətdə bu işlər aparılır. Qanuna görə, yəni bu işin prinsipi bundan ibarətdir ki, buzov doğulduqdan sonra heyvan sahibi sürü mayalamanı aparmış mütəxəssisə müraciət eləyir. O da 10 gün ərzində, daha doğrusu 15 gün ərzində, ancaq 10 gündən tez, 15 gündən gec olmayaraq. Bu identifikasiyanı aparır və müvafiq formada kənd təsərrüfat idarəsində məlumat verir. Ona görə də demək bu ayın 20-sinə qədər olan buzovların buzovlara görə subsidiyanın ödənişi keçir digər aya. Beləliklə artıq dekabr ayında doğulmuş buzovlara görə hesabat formalaşdırılır. Yəni bu artımla davam eləyir. Burada vətəndaşların hazırda marağı artmaqdadır. Çox intensiv şəkildə və təbii halda biz bunu gözləyirdik. Eyni zamanda mənim xahişim ondan ibarətdir ki, yəni bu uçot hesabat sisteminin qurulmasında dəqiq olsunlar. Sünü mayalanma mütəxəssisindən ilkin məlumat vərəqi deyilən bir ciddi hesabat blankı var. Onu tələb etsinlər ki, sünü mayalanma... Bunu nə vaxt tələb etməlidir? Heyvan sünü mayalayanda sünü mayalanmanı aparmış mütəxəssis bir kay ilə onu identifikasiya edir və həmin məlumat vərəqini yazıb heyvan sahibinə verir. Bu ilkin sənəddir. Yəni fermerin özündə qalmalı. Fermerin özündə qalır, bəli, bu sənəd. Sonra heyvan doğduqda rayon komissiyasının işçi qrupu təsərrüfata gəldikdə heyvan sahibindən ancaq bir o vərəqi istəyir, bir də ki, onun şəxsiyyət vəsiqəsini, sürətini istəyir. Bu, onların əlində olmalıdır. Digər tərəfdən maraq göstərmək lazımdır ki, bütün sürü mayalanmış heyvanlar identifikasiya olunsunlar. Çünki artıq bizim elektron kənd təsərrüfatı sistemi fəaliyyət göstərir və heyvanların identifikasiyası üçün də bu sistemin tərkibində imkan var. Və ilkin olaraq həm sürü mayalandırılmış heyvanlar, həm sürü mayalanmadan alınmış buzovlar identifikasiya olunaraq həmin sistemi qeyd edilir. Ödənişlər plastik kartla ödənilir, yoxsa hansı formada? Ödənişlər Maliyyə Nazirliyi ilə, demək, Respublika Komissiyasında, Kənd Təsərrüfat Nazirliyində ödəniş barədə, subsidiya ödəniləcək heyvanların haqqında bütün məlumatlar, subsidiya ödəniləcək heyvan sahibləri haqqında məlumatlar, onların bank hesab nömrələri, əvvəlcə məlumatlar göndərilir Maliyyə Nazirliyinə, Maliyyə Nazirliyinin hər rayon üzrə yerli xəzinədarlıq orqanlarına bu vəsait köçürülür. Yerli xəzinədarlıq orqanlarından da vəsait köçürülür. Vətəndaşın bank hesabı hansı bankdadırsa, həmin bankı. Sonra vətəndaş gedib həmin bankdan öz o vəsaiti əldə edə bilir. Plastik kart olmaq və yaxud hesablaşma hesabından vəsaiti götürmək vətəndaşın öz seçimidir. Onun bankla bağladığı müqavilədən istəyindən asılıdır. Aydın da təşəkkür edirəm sizə belə ətraflı məlumatınız üçün. Çox sağ olun. Çox sağ olun, siz sağ olun ki, dəvət etdiniz. Sağ olun, fəaliyyətinizdə uğurlar. Sağ olun, sağ olun. Xatırladım ki, qonağımız Kənd Təsərrüfatı Nazirliyinin Heyvandarlığın İnkişafı Şöbəsinin müdürü Qalib Əbdüləliyev idi. Bu həftəlikdə bu qədər. Bizə sualınız yaranarsa, aqronom@şarazikepetsivi.az elektron poçt ünvanı xidmətinizdədir. Salamat qalın.